Bugün Azərbaycan ədəbiyyatı və teatr tarixində silinməz iz qoyan xalq yazıçısı, dövlət mükafatı laureatı İlyas Əfəndiyevin anadan olmasından 110 il ötür. Bu münasibətlə tanınmış incəsənət və mədəniyyət xadimləri, teatr kollektivləri, ictimaiyyət nümayəndələri Fəxri Xiyabanda görkəmli yazıçının xatirəsini anıblar. Vurğulanıb ki, İlyas Əfəndiyev hələ Sovet dövründə Azərbaycanın bugünün əsasləşən dəyərli əsərlər yaradıb. Ədəbi ictimai fikir tariximizdə lirik psixoloji üslubunun inkişafında İlyas Əfəndiyevin əsərlərinin xüsusi yeri var. Köküründə göstərirdi bunu. Milli Dram Teatrında ve